Hər kəsi kanalımdan salamlayıram. Əziz xanımlar, dəyərli izləyicilər, bugün xvorost hazırlamışam. Hazırlama qaydasına keçək. Əvvəlcə bizə lazımdır burada 2 ədəd ağlı sarılı yumurta, 1 xörək qaşığı şəkər tozu, çay qaşığının ucunda duz, 50 milli süd, 50 qram da kərə yağı mən istifadə elədim. İstədiyiniz yağdan istifadə eləyə bilərsiniz. Deməli, bir paket vanili, üzr istəyirəm, qabartmanın yarısını əlavə elədim bu qarışıma. Daha sonra bir paket vanildən istifadə elədim. Bunları yaxşı-yaxşı qarışdırıram. Tam bir-birinə qarışandan sonra üzərinə 300 qram un əlavə eləyirəm. Yəni bu qarışıma 300 qram un bəs eləyir. Qəşəng bunları bir-birinə qarışdırıb xəmiri yoğururam. Xəmir nə çox möhkəm olmur, nə də çox belə sıyıq, yumşaq olmur. Normal yumşaqlıqda xəmir alınır. Xəmiri bir yerə toparlayandan sonra üzərinə salafan örtürəm və hardasa bir 20 dəqiqə, yarım saat gözlədirəm ki, biraz xəmir özünə gəlsin. Baxın, belə yağlı xəmir alınıb. Yarım saat mən burada gözlədim. Daha sonra yuxanı yayacağam burada. Baxın, xəmir belə yumşaq xəmirdir. Çox sıyıq xəmir deyil. Yuxanı da yayıram, yəni unsuz yayıram burada. Yəni un səpməyə heç ehtiyac da yoxdur. Səliqə ilə yuxanı tam yayıram. Normal naziklikdə, yəni çox qalın saxlamıram yuxanı. Biraz nazik yayıram. İndi kəsəndə nazikliyini də sizə göstərəcəm. Və lentalar kəsirəm. Bunun böyüklüyü, kiçikliyi sizin özünüzdən asılıdır. Məsəl üçün 2 barmaq, 3 barmaq enində lentalar kəsirəm. Paxlava formasında mən kəsirəm. Forma vermək üçün siz istəsəniz uzunsov formada, kvadrat formada, yəni forma olaraq siz istədiyiniz formada, istədiyiniz formada kəsə bilərsiniz. Daha sonra orta hissələrindən də dəliklər açıram və forma verirəm xvorosta. Burada baxın, xəmirin burada qalınlığı da görünür. Yəni çox belə qalın yuxa yaymamışam. Normal naziklikdə yaymışam yuxaları. Və mən burada çox böyük də kəsməmişəm bu formanı. Adətən bu xvorostları biraz böyük formada kəsirlər. Böyük-böyük. Sadəcə olaraq mənim nəvələrim, mən hər dəfə bunu bişirəndə biraz xırda-xırda istəyirlər məndən. Yəni onların istəyini nəzərə alaraq mən biraz normadan biraz balaca kəsmişəm. Bu da problem deyil də. Yəni sizin zövqünüzdən asılıdır. Nə böyüklükdə istəsəniz, o ölçüdə də kəsə bilərsiniz. Bir də burada göstərim əziz xanımlar. Forma olaraq uc tərəfini dəlikdən keçirib və forma verirəm. Kənarlarından çıxanı da bu formada eləmək olar və yaxud heç formasız necə kənarlarından qısoklar qalır, hissəciklər, onları da elə həmən formada bişirmək olar. Tavaya duru yağ əlavə eləyirəm və gözləyirəm ki, yağımız burada qaynar olsun. Xvorostları hansı qaba yığacamsa, həmən qabında içərisinə salfet qoyuram ki, deməli, yağı salfet özünə çəksin, çox yağlı olmasın. Tava qızdıqdan sonra hazır kəsilmiş xəmirləri tavaya yerləşdirirəm. Gördüyünüz kimi yağ, yəni qızdırılıb burada. Diqqət eləmək lazımdır ki, yağ qaynar olsun. Özdə qazın deməli atəşini belə deyək, çox güclü eləmək lazım deyil ki, yanmasın. Yəni atan kimi tez qızarmasın. Orta atəşdə qoymaq lazımdır. Yağımız qaynar olsun və orta atəşdə xəmirləri atıb tavada bişirirəm. Çox gözəl atan kimi də necə həcmi böyüyür, artır demək olar. Hazır oldu bizim xvorostlarımız. Servis edirəm. Daha sonra üzərinə şəkər pudrası ələyirəm burada. Gördüyünüz kimi çox ləzzətli bir xvorostlar alınıb əziz xanımlar. Elə maraqlı bir dadı var bunun. Yəni bunu yeyəndə çox maraqlıdır ki, elə bil adam doymur. Uşaqlar daha çox sevir bunu. Çərəz kimi bir şeydir. Nə bilim, stolun üstündə olsa elə adam istədi, istəmədi hər dəqiqə götürüb yeyə bilir. Çox da gözəl alınıb həqiqətən. İnşallah siz də hazırlayarsınız. Yəni çətin şey deyil, çox da ərzaq aparmır. Rahatlıqla hazırlaya bilərsiniz. Burada sizə içini də kəsib göstərmək istəyirəm ki, yəni kəsdiyimdən nə boyda kəsmişdimsə, yağa atanda bunlar bişdikcə biraz böyüyür. Orta hissələrində də belə boşluqlar olur. Əziz xanımlar, siz də bu qaydada hazırlayın. Əminəm ki, çox bəyənəcəksiniz. İzlədiyiniz üçün təşəkkürlər.